Herkese salam dostlarım. Kanalıma ve yeni videoma hoş geldiniz. Dostlarım, bugünkü videomuzun mövzusu elmas veren bir etkinliktir. Bəli. Bu etkinlik size ücretsiz elmas verir. Oyun oynadıktan bir etkinliktir. Oyun oynadıktan elmas verir. Bu arada bir neçə gündür video çəkmirdim. Video çəkmirdim. Niyə çəkmirdim? Çünki dəstək gəlmir də, belə 81 abunədə qalmışıq. Bir də belə bir şey var ki, mən video qapaq düzəldə bilmirəm. Yəni çox adam belə AI ilə qapaq düzəldir. Ola belə istər-istəməz insan belə deyir ki, bu qəşəng qapaq düzəldirsə, yəni baxmağa gəlir ona. Bəlkə mən elə yaxşı qapaq düzəldə bilmirəm video, ona görə ola bilər də nəsə. Hə, hər nəsə, keçək etkinliyimizə. İlk öncə bura mağazaya gəlirsiniz. Bilmirəm də görmüsünüz siz də, görməmisiniz. Yəni bu bilməyənlərə görə deyirəm. Burada bir at işarəsi var. Baxın, bu at şəkli. Bura gəlirsiniz. Bu arada videolarım belə xoşunuza gəlirsə, abunə olub like atarsınız. Və belə mənə dəstək olmuş olursunuz. Nəysə. Bu etkinliyi ilk öncə almaq üçün, yəni bu etkinliyi burada elmas almaq, elmas qazanmaq üçün 300 elmas vurmalısınız. Yəni bu yaxınlarda əgər ki 300 elmas vurmusunuzsa, gəlib buradan elmaslarınızı ala bilərsiniz. Toplamda 450 elmas verir. Elmas almaq üçün nə etmək lazımdır? Bunun səsini qısım nə? Ha, elmas almaq üçün nə etmək lazımdır? Burada görevlər verir sizə. 50-50 elmas götürürsünüz. Elə bil həftəlik kimidir də, həftəlik nətərsə bu da elədir. Bunu amma bir anda ala bilərsiniz. Bir dəqiqədə ala bilərsiniz də bunu. Gəlirsiniz bura, amma birinci bura gəlirsiniz, bura girirsiniz 300 elmas vurandan sonra. Ondan sonra gedib görevləri tamamlamalısınız. Hələdirsə götürməyəcək oyun. Gəlirsiniz burada bir oyun buyruğu, bir oyun et. Sonra 12 oyun elə bil ki buyruğu et oynamalısınız. Ayrı-ayrı. Hərəsi 12 oyun oynamalısınız. Belə oynadığınız şəkildə verəcəkdir elması. Mən də belə elədim, belə qazandım. Belə fırlanırdım, gördüm burada belə bir etkinlik var. Gəldim, yəni belə tapdım da bunu. Bəlkə də görmüsünüz siz də, indi bilməyənlər üçün deyirəm də. Sonra yenə bir etkinlik gəlibdi. Qurban Bayramına özəl. Bunun belə maskası falan qəşəngdir. Sonra 340 elmasımız da var. Burada mənim istədiyim burada gəliş ifadəsi var. Oyunda belə oyuna elə bir başlayandan, gözümə açandan ən xoşladığım gəliş ifadəsi budur da. Görək inşallah buna da bir elmas xərcləmə videosu gələcək əgər. Yəni qəşəng gəlişdə oynayaraq. Görək ala bildik. Amma çox çıxmasını çox istəyirəm də. Elə gələr bu maşını verən indi o da pisdir də. Maşını neynirəm ki mən? İnsanda bəxt lazımdır. O bəxt varsa çıxacaqdır. Bəxt yoxsa çıxası deyil. 699-a da qalsa almağa çalışacağam. Yəni elmas vurmağa çalışacağam. Görək nə olur. Keçən videomda da paylaşmışam. Səssiz video idi. O video paylaşmaq istəmirdim. Yəni dəstəyə zada görə də indi. Amma hər kəs sıfırdan başlayır da. 1000 takipçisi olan bir insan belə 80 abunədən başlayır. Ona görə dedim ki, elə ancaq video atım görək. Abunə qalxır, yəni səviyyə, kanalın səviyyəsini deyir. Getdim bu Scar çıxartdım. Scar da bomba kimidir də yəni. Bir dənə yalnız qut girək, sonra videonu sonlandıraq. Başladıq oyunumuza. Videoda nəsə belə danışmağımda bir problem ola bilər. Həyəcanlanmağımda da var da. O da videonu təzə-təzə çəkirəm. Ona görə ola bilər. Ona da üzrlü sayarsınız. Dostlarım, yaxında bir-iki günə, dördüncü günə planlaşdırırıq. Dostuma ev olacaq. Elə bu video gələcək. Dostu elə ki, ev videosu gələcək. Nə falan duyuyorum ben. Atla kafa. Zulma vurdum iyi. Böyle yavaş yavaş video çəksən insan dil açılır da belə. Oraya çıxma. Ay, rahat ol, rahat ol. Narahat olma qaqa. Adı Murat'tı. Dostlarım, eğer ki videom və yaxşı çəkdiyim, göstərdiyim elmas sizin işinizə yaradsa, mənə xoş oldu. Əgər belə videoların davamı gəlmək istəyirsinizsə, kanala abunə olub, like atıb, bildirimlər zilini də açmağı unutmayın ki, belə videoların davamı gəlsin. Belə çalışıram ki, belə videolar çəkəm və gələcək etkinlikləri də göstərmək haqqında belə videolar çəkməyi planlaşdırıram. Görək yarayır. Ay sən, baba çıxdı. Ha baxın, sigaret çəkmək olmaz yazılıb. Çəkməyin də belə. Videomuz da gedir. Arada video kəsilir, niyə olduğunu bilmirəm. Bir də yaxşı biləniniz varsa video proqramı da, yəni video çəkmək proqramı. Adını yazarsınız da əgər ki bilsəniz yaxşı belə keyfiyyətli video çəkən proqram. Mən çoxdan da bunu işlədirəm. Nəsə bu vaxtlar, son vaxtlar arada video kəsilir öz-özünə. Sonra burada belə bir etkinlik gəlib, bunu da yəqin ki özünüz görərsiniz. Bilərsiniz də özünüz. Belə bir... Ay baba nədir? Sonra heç nə. Burada da elmasımız yığılır. Yaxın zamanda bu gəliş ifadəsinə də elmas çevirəcəyik. Görək bəxtimiz varsa çıxacaqdır. Yoxsa indi nə qədər o bəxtdən asılıdır. Yəni mən də oyunun ən bəxtsiz insanlarından biriyəm də belə demək olar ki. Nə verirsə amma axırda verir. Yumruğu da axırda verir. Evonu da axırda verir. Amma yox, bir dənə parafalı mənə bir də vermişdi. Bir də onun bir də vermişdi. Nəysə dostlarım, videomuzun da belə sonuna gəldik. Belə videoların gəlməsini istəyirsinizsə kanalıma abunə olub like atarsınız, məni sevindirərsiniz. Sağ olun dostlarım, görüşənə dək.